Globus Travel'ın sponsorluğuyla piyada verilişi efirdədir. Globus Travel, Gəncə şəhəri, Cavad xan küçəsi 41 ünvanında. Salam, hər vaxtınız xeyir olsun, hörmətli piyada tamaşaçıları. Gördüyünüz kimi bu dəfə də piyada verilişi Azərbaycanın gəzməli, görməli, gözəl yerlərindən birinə səfər eləyibdir. Bu dəfə yolumuzu, bax gördüyünüz, o gözəl Şəkiyə salmışıq. Əlbəttə, inanıram ki, Şəkidə də bizi maraqlı məqamlar gözləyir. Çünki hər birimiz çox gözəl bilirik ki, Şəki sakinləri hər biri duzlu, məzəli zarafatları ilə zəngin olurlar. Buradan doğrudan da gözəl bir peyzaj var, Şəkinin gözəllikləri görsənir. Bax, inanıram ki, doğrudan da o gözəl mənzərəli yerlərdə gözəl sakinlərlə həm söhbət olacaq, həmçinin Şəkinin gözəlliklərindən biz də görüb zövq alacaq. Əlbəttə, sakinlərə yaxınlaşıb bir-birindən maraqlı suallarımızla da müraciət etmək fikrindəyik. Görək bizim 5 sualımızı doğru cavablandırıb qazananlar olacaqdırmı? Ekranın alt tərəfində gördüyünüz elektron ünvanımıza öz fikirlərinizi, məktublarınızı, təkliflərinizi yazıb göndərməyi unutmayın. Siz yazın, göndərin. Biz də sizin fikirlər, təkliflər əsasında verilişimizi daha maraqlı etməyə çalışaq. Bax, gördüyünüz o gözəl Şəkinin sakinləri bizim elektron ünvanımıza çoxsaylı məktublar yazıb göndərdilər ki, məhz biz çəkilişlərimizi bu gözəl Şəkidə eləyək. Ona görə də biz də onların istəklərini, yəni Şəki sakinlərinin istəklərini nəzərə alaraq bu gün yolumuzu bu gözəl mənzərəli yerə salmışıq. Gedək görək başımıza nələr gələcəkdir. Sizsə verilişimizi sonuna dək izləməyi unutmayın. Gördüyünüz kimi gəzməli, görməli, gözəl Şəkidəyik. İlk müsahibimizə yaxınlaşaq, maraqlı suallarımızla müraciət eləyək. Görək suallarımızı doğru cavablandırıb qazana biləcəkdirmi? Salam əleykə, özünüzü təqdim edin. Salam, mənim adım Almənmədov Samirdir, xoş gəlmişsiniz Şəkiyə. Gördüm sizi uzaqdan, dedim yaxınlaşım, görüm nə edirlər, nə ilə məşğuldurlar orada. Samir, sənə 5 sualla müraciət eləyəcək. Əgər doğru cavab versən, bizdən 20 manat qazanacaqsan. Gəlsin suallar. Qış, nə sualınızı istəmirəm, nə pulunuzu istəmirəm. Gördüm ki, Şəkiyə gəlmişsiniz, dedim ki, yenidirəm ki, xoş gəldiniz. Bizdə Şəkillərdə adətdir ki, qıraqdan gələnlərə həmişə evimizə dəvət eləyirik, bir çay veririk, bir çörək veririk, bir aclığınız var sizi. Sizəndən soruşmayam, kameramandan yoxdur, özüm biləcək. Sənə də onda qış bir dənə çay ala bilərəm. Bax, bu yaxşı, suallara deyək ki, cavab vermək istəmirsən. Şəkillərdə, Şəkinin adı deyiləndə ümumiyyətlə, Azərbaycanın hər bir yerində insanların simasında bir təbəssüm yalanır. Bu nə ilə bağlıdır? Çünki əsas əmcə Şəki deyən kimi ya Hacı dayıya da düşür və yaxud da ikinci, belə deyək, ikinci adda Tahir dayıya da düşür. Onlar ikisi də baməzə insan olub. İndi Hacı dayı indi yoxdur buralarda, istirahətə gedib, xaricdədir. İndi bilsin, hamı gəlir Hacı dayı soruşur Şəkidə, yoxdur. Xaricdədir, istirahətdədir, nəvələrin yanına gəlir. Amma Tahir dayı buralardadır, fırlanır. Və bir də Şəkinin suyundan da ola bilər, Şəkillərin cəmadından da ola bilər. Hər bir balaca uşağı da yaxınlarsan, bir zarafat eləyə bilər sizlə. Bir axsaqqal görsən ki, belə beli püşük getsə də, yenə ona da yaxınlaşsan səndən zarafat edəcək, bir lətifə danışacaq. Belə mən də istəsə sizin üçün bir iki dənə lətifə danışacaq. Hə, əgər mümkündürsə, yəni Şəkiyə gələsən, Şəki lətifəsi eşitməyəsən, bu bir qəbahət olar. Sırf Şəki lətifəsi deyəndə, lətifələrin əksəriyyəti çoxsa elə Şəkidədir. Mələ tamı Tahir dayını tanıyır deyənə. Mən istəyirəm elə Tahir dayı aid bir lətifədir. O lətifə deyəndə olmuş əhvalatlardır, əslində qalmış. Bir gün Tahir dayı öz o vaxt Jiqulisi var idi. Avtomobili ilə gedəndə Tahir dayı həmişə yeni bir hansısa bir şöbəyə polis gəlirsə, yeni polisdir də, təzədir. Tahir dayı tanımır. O görəndə demir ki, mən kiməm. Deməli bir gün elə avtomobili ilə gedəndə yeni təzə gələn bir əməkdaşdır. Əl eləyir, avtomobili saxlayır. Ha, Tahir dayı da görür ki, bu yeni polisdir də, bunu tanımır. Deyir: "Salam əleyküm, filancası, filancası." Deyir: "Lab yaxşı, ay oğul." Deyir: "Ay axsaqqal, vəsiqələr ver." Deyir: "Vəsiqəm yoxdur." "Nə tə yoxdur? Bagajı aç, maşın bagajını." "Deyir: "Bagajı açmaram, ay oğul. Bagajı açmayım, ala say, $200 pul verirəm." Polis deyir: "Nə $200? Aç, tez ol, aç, orada nəsə var yəqin." Deyir: "Ay oğul, ala sabah $500 pul verirəm." Polis də deyir: "Vəsən, rəis mənə söyüb sulamışdı, orada biraz enzim var da. Bəlkə onu silim, bunu aparım şöbəyə." Nəsə deyir: "Ay oğul, şöbəyə aparmaq sənə 1000 manat verirəm də, $1000 verirəm."
Yenə də o polis razılaşmır, aparırlar şöbəyə, tayırdanı çağırır rəis, deyir, ən yaşmırsan maşının bagajını, deyir, açmıram da. Amma yığışır, açırlar ki, yəqin orada indi nəsə kontrabanda çıxır, görürlər, heç nə yoxdur. Heç nə yoxdur, adi maşına lazım olan ləvazimatlar, təkərdir, danqıratdır, nasosdur. Rəis istəyir ki, bəs sən niyə bu insana pul təklif eləyir? Deyir, heç nə deyir, poli çürəs oynayırdım, bu da deyir, qazanmadır. Bax, elə şəkillərin baməzəliyi burada da bilindi. Bayaq qeyd elədin ki, bura gələnlər bir çoxları ilk olaraq Hacı dayını maraqlanırlar. Bu Hacı dayı həqiqətən həyatda olubdumu? Hacı dayı həqiqətən həyatda olub. İndi çox adam elə adından da bilinir. Şəki özü çox dindar yer olub. Hacı dayı olub. O insan çox elə baməzə yox, belə nə bilim, köldə atlanıb tullanan insan olmayıb. O hazır cavab olub. Kimsə gələndə ona söz atanda o hazır cavab olub. Yəni ona görə də Hacı dayı deyirdilər. Hacı dayı demişkən, Hacı dayının bir dənə də lətifəsi var. Hacı dayı deyir, bir gün eşəyi ilə tikə çıxanda qıraqda bir avara baxır, görür ki, eşək getmir. Hacı dayı eşəyi itəlir, eşək getmir. Qıraqdan avara deyir, ay Hacı dayı, sən bilirsən sənin eşəyin niyə getmir? Niyə getmir? Deyir, hamma camaatın maşında 300-200 at gücü olanda sənin eşşəyin bir eşşək gücündədir, onun görə getmir. Hacı da deyir, ay oğul, gəl onda sən köməklə bunu bas, iki eşşək gücündə olsun, mən qalxım çıxım gedir. Samir, bax, sənin də adın Samirdir, mənim də adım Samirdir. Adaşıq. Bax, mənə çoxdan maraqlıdır. Görəsən, bu Samir sözünün mənası nədir? Mən bildiyimə görə Samir sözünün mənası sözlü, söhbətli, çox danışan deməkdir. Düzünə qalsa, mən onunla maraqlanmamışam, amma bir dəfə eşitmişəm ki, indi düzdür, Samir adı nəsə belə, o da ərəb sayağı bir adı, ərəblərdən gəlib. Nəsə belə bir şey eşitmişəm, amma əksər yerlərdə Samirə belə adı var, o da Samirə bir şəhər idi, orada bizim bir, nə də onun adı, Nəsiminin dərisi soyulan yerlərdən biridir. Amma belə yenə də deyim ki, öz adımla maraqlanmamışam. Adımı Samir qoyublar, sənin də adımı Samir qoyub. O adla da yaşanmaq lazım. Çox sağ ol, Samir. Təşəkkür edirik. Doğrudan da maraqlı həm söhbət oldun. Bax, indi Şəkidə bura gələn insanlar əsasən hansı gözəlliklərdən zövq alırlar? Yumoru bildik, yumor hissi onsuz da var. Şəkidə yenə də mən deyim ki, qonaqpərvərlik var. Dəxli yoxdur, kim istəyirsiz olun. Kənarda otursaz və yaxud avtomobildə qıraqda dayansaz, hamı gəlib soruşacaq ki, necəsiz, nə var, nə yox, bir dərdin var, sərin var, açsan, sussan, hər kəs öz evinə qonaq kimi sizi dəvət edəcək. Lazımdırsa heç elə insanlar da olub ki, burada bizdə əksər belə əsgərlər olub ki, qıraqda kənarda durub ağlayıblar, niyə ağlayırsan, deyir, evə getməyə pulun yoxdur. Burada elə insanlar olub ki, ona pul da verib, buradan göndərə bilər, işləməyiblər, heç adını da bilməyiblər. Şəki yenə deyirəm, qonaqpərvərdir, yumoru da daima var, restoranlarında da 30-az yumor var, onun elə ofisiantında da, onun powerında da, belə deyək ki, avtomobilinizi də yumağa getsəz orada yumor olacaq, avtomobilinizi düzətməyə də getsəz orada, hər yanda yumor var burada, harada getsəz mütləq zarafat olmalıdır. Çox sağ ol, Samir, bir daha sənə təşəkkür edirik, doğrudan da maraqlı həm söhbət oldu. Oldun, düzdür, suallarımıza cavab vermək istəmədin, ancaq buna baxmayaraq, tamaşaçılar sənin söhbətlərindən zövq aldı. Sağ olsun, mən də tamaşaçılara təşəkkür eləyəm ki, məni qulaq asdınız, mənim söhbətimə qulaq asdınız, anekdotlarıma qulaq asdınız, adaşımla söhbət elədim. Düzdür, adaşım mənə deyir ki, mən ondan pul istəmirəm, amma mən ona istəsə bank çeki verə bilərəm. Şəkinin küçələrindən, bax, mən Samir və sən Samir yan-yana getsək, onda deyərlər ki, hadı ilə bıdı gəlir. Ola bilər, elə də deyə bilərlər, amma məni tanıyırlar, elə deyək ki, hadı kimi ya və yaxud bıdı kimi, amma deyək elə yanındakı kimi idi, onu gələk mən başa salam, hadı bıdı yolla gəlir, bizi görəndə hörmət eləyin, bu kişiyə 20 manat pul verin, mənə dinən baxımda nə hörmət eləyə bilirsiniz. Çox sağ ol, təşəkkür eləyirik. Sağ ol. Piyada verilişinə baxırsınız, gördüyünüz kimi Şəkidəyik, Şəkinin gözəlliklərindən zövq alırıq və Şəkiyə gələsən, Şəki halvasının dadına baxmayasan, bunun özü də böyük bir qəbahət olar. Bax, gördüyünüz kimi biz hal-hazırda Əli Əhməd Şirniyyat evinin qarşısındayıq. Deyilənə görə buranın hazırlanan şirniyyatları daha dadlı olur. Ona görə də elə bizi yönləndirdilər ki, məhz burada çəkilişlərinizi etsəz daha maraqlı alınır. İndi görək bu Şəki halvasının və ya Şəki paxlavası deyirlər.
Bunun hazırlanma prosesi necə həyata keçir? Siz tamaşaçılara da inanıram ki, maraqlı olacaqdır. Bax, Şəki halvası bişirilən yer, satılan yer buradır, gördüyünüz bu yerdir. Salam əleyküm, necəsiniz? Sağ olun. Bax, burada Şəki halvası satılır. Bizə də məsləhət bildilər ki, yəni bələdçilərimiz Şəkiyə gələn zaman məsləhət bildilər ki, məhz bu məkanın halvaları daha dadlı olur. Vallahi onu biz deyənlər o, onu klientlər özləri deyə bilər ki, nədir, nədir öyle. Yəni, biz işimiz budur ki, məsələn, gələn klienti yola salmaqdır. Şəkiyə gələn qonaqlar əsasən bu halvaya maraq göstərirlər halvadan dadmağa. Bəli, göstərirlər. Yəni göstərməsələr də bura gəlməzlər, göstərirlər ki, bura gələr. Şəki halvası bildiyimiz kimi Azərbaycanda adla sanlandı. Yəni hər kəs sevir, hər kəs onu sevərək dadına baxır. Ancaq bir çox insanlar Şəki paxlavası deyirlər. Bu barədə nə deyə bilər? Allah, biz o paxlavası deyəndə biz məsələn biz halvası deyirik. Qonaqlarıma gəlir, paxlavası məcburiyyət qarşısında bizə də paxlava deyirik. Əslində Şəki halvasıdır. Proqsu qonaqlara görə. Biz qonaqlara görə məsələn bunun üstünə yazmış olsun Şəki paxlavası. Amma Şəki halvasıdır. Qonaqlar gəlir deyib mənə məsələn deyib Şəki paxlavası. Biz də daha məcburuq, daha üstə Şəki paxlavası yazdı. Bəs birdən də qonaq gəldi, dedi mənə Şəki halvası. Şəki halvası veririk, yəni. Üzərində yazılanı var mı, heç olmaz? Yox, ələkili, oldu, gələcəkdə, oldu inşallah. Gələcəkdə planlaşdırırsınız. Sizin iş gedişatına da yəqin ki, baxmaq olar. Çünki tamaşaçılara maraqlıdır ki, bax bu Şəki halvası hansı formada hazırlanır, necə qaydalarla hazırlanır. İndi onu da siz özünüz görəcəksiniz. Yəqin ki, bizə icazə verərlər, biz də çəkilişlərimizi bax bu halvaçı sehrində də apararıq, həyata keçirərik. Bu tərəfə. Hə, bax bura deməli Şəki halvasının bişirildiyi, hazırlandığı yerdir. Salam əleyküm, yorulmayasınız. Necəsiz, işlər necə gedir? Çox sağ olun, qardaş. Yaxşı, şükür Allah. Bax, bu Şəki halvası haqqında böyük maraq yaranıb bizdə. Tamaşaçıların da inanıram ki, marağındadır bu Şəki halvasının hazırlanma, bişirilmə qaydasını öyrənməkləri. Bunu başa sala bilərsinizmi? Bu necə hazırlanır? Hansı qaydalarla hazırlanır? Bu, qardaş, düyunudur. Dərmanda üydülür. Aha. Sonra burada yoğurulur. Un şəklində gəlir belə, təmir şəklində. Sonra biz bunu belə bir qıfda, mis olan qıfda süzürük. Buna da ilişkədir. Buradan bu ikinci prosesdir. Burada süzüləndən sonra o bir sotaqda basılır şərbəti və ləfəsi yayılır. Bu neçə hissə olur, neçə lay olur təxmin? İnşallah o bir sotaqda sizə görsətdikcə prosesləri deyərlər. Bu ikinci prosesdir. Bu ikinci prosesdir. Birinci proses, qalan prosesdir. O bir sotaqdır. Onda gedək, biz keçək o bir otağa, o bir otaqda öyrənək. Sabır, sən çək göstər, bax bunun düyü ununla xəmir hazırlanıb necə maraqlı bir formaya salınmağı, elə bunun özü də bir qeyri-adilikdir. Şəki halvasının hazırlanmağı doğrudan da çox maraqlı bir prosesdir. Elə tamaşaçılar da hal-hazırda bu prosesin gedişatını seyr eləyirlər. Qeyd olundu ki, hətta bu düyü ununun unu su dəyirmanında üyüdülmüş un olmalıdır. Çünki başqa dəyirmanlarda üyüdülmüş un Şəki halvasının hazırlanmağında o qədər də yararlı olmur. Ona görə bu düyü unu məhz su dəyirmanında, yəni daha qədimdən bilirik ki, Azərbaycanda su dəyirmanları olubdur və bu günlərdə də var. Həmin su dəyirmanlarında üyüdülmüş unla da, düyü ununla da məhz bu Şəki halvasının bişirilməyində istifadə edilir. Gedək görək, o birisi otaqda hansı işlər görülür. Doğrudan da Şəkidə fəaliyyət göstərən bu Əli Əhməd Şirniyyat evində çox maraqlı və təmiz bir şəraitdə işlər həyata keçir. Yəqin bugündən etibarən bura gələn alıcılar da bura üst tutan zaman
özləri də necə ki görürlər burada təmiz şəraitdə işlər həyata keçir. Elə buranın halvalarından da dadmaq fikrinə düşərlər. Çünki çox keyfiyyətli, dada malik, inanıram ki, halvalar hazırlanır. Salam əleyküm, necə? Salam əleyküm. Özünüzü təqdim eləyərdim. Mən adım Qüdrət. Qüdrət. Bu Əli Əhməd şirniyyat evində şirniyyat bişirirsiniz siz. Bəli, bəli. Necədir? Necə fəaliyyət göstərirsiniz? Bax, hansı işləri görürsünüz? İndi siz orada gördünüz da, yəni irişdə süzülür, dərmanda üyüdülür, düyünü yoğurlanır, orada süzülür. Burada da irişdələr gəlir bura. İndi biz də burada halvalığa başlıq. Bax, bu irişdələr neçə qat olur? Bu irişdə bunu saymaqdan ötürü gələ 8 qatdır bax burada. İndi 8 qat irişdən qoyur, orada mecbaydan qırağa çıxanlığa kəsir o. Maşallah olsun, buranın işçilərində də çox cəld işləmə qaydaları var. Elə buna özümüz də valeh olduq. Laxana təşimində var burada, bax burada, bax. Hildə, kişniş toxumudur. Onlar hamısı bir-birinə qatılır. Bəli, qat yolda. İndi bura töşürük, bax. Bu da ləpədir, bax, ədəbalı. Təmiz fındıq qoz ləpəsi. Bu Şəki halvasını yalnız mecmayda bişirməlisən də? Mecmayda bişiririk. Burada halvaları burada basır. Elə bir şey orada tiyanlarda bişiririk. İndi göstərəcək. Misal üçün Gəncə paxlavası da mecmaylarda bişir. Özü də çox dadlı olur. Şəki halvası, halva Gəncə basarda misal üçün mecmayda heç vaxt bişirilmir. Yalnız iri qablarda bişirilir. Bax buna da yəni paxlavaya bənzərliyi olduğu üçünmü Şəki halvasına da bir çox insanlar Şəki paxlavası deyirlər. Bəli, Şəki paxlavası, indi Şəki halvası, çox adam paxlava deyir, çox adam da Şəki halvası. Siz özünüz nə deyirsiniz, bəs sir deyirsiniz? Da, paxlava da deyirəm, halva da, hər ikisindən də. Məsələn, indi siz gəlmişsiniz, gəncəz olsun, deməliyəm ki, Şəki paxlavasıdır. Əslində isə? Şəki halvasıdır. Əslində Şəki halvasıdır. Bax, bunu yaydıqdan sonra, indi ləpə vuruldu digər ədviyyatlarla birlikdə, daha sonra üzərindən neçə qat? 6 qat da qoyuram üstünə. Deməli, 8 qat altda oldu, 6 qat da sonradan üstündən vurulur. İndi 4 qat da buradan qoyacam, qıraqlardan qatlayacam. Şəkillər özləri necə? Bu Şəki halvasını sevirlərmi? Şəki halvasını bir şəkillər yox, bütün Azərbaycan sevir. Bütün Azərbaycan sevir, onu bilirik. Şəxsən mən özüm də çox sevirəm. Yəni, xaricdə zaten, indi görməyənlər də var. Bizim verilişimizi internet vasitəsilə elə dünyanın bütün ölkələrində izləyirlər. Ona görə də elə qoy dünyanın bir çox yerlərində yaşayanlar da görsünlər ki, Azərbaycanda, Şəkidə necə gözəl şirniyyat hazırlanır. Və yolunuzu əgər Şəkiyə salsaz, özünüz də bu şirniyyatdan alıb dada bilərsiniz. Bu da üzlənir ki, bu ləpə sökülməsin pişəndə. Onu artıq kəsmirsiniz də qıraqlarını? Üzləyir, qablət, artdalıyır, altına. Sadəcə qatlanır ki, pişəndə yayılmasın. Sökülməsin, qırağa bıcağa çıxmasın. Üzərinə yağ əlavə olunur mu bunun? Bunun üzərində yağ olmur, orada şərbət vuracaq. Yalnız şərbət vuracaq? Hə, peşox balı. Özümüz peşoxdan balı istesal edirdi o, pişirir. Yəni peşox balı buyuruq. Onda siz işiniz avanda olsun, iş prosesində bizim Sabuhi operatorumuz lent alsın. Burada Şəki halvaçılarının çox gözəl bir sürprizləri var bizə. Qeyd elədilər ki, istəsəz, biz bu Şəki halvasının üzərinə sizin televiziya şirkətinin logosunu, yəni logotipini də yaza bilərik. İndi görək, bunu halvaçı bacaracaqdırmı? Yəni, buna da böyük bir bacarıq lazımdır, bacarıq tələb eləyir. İzləyək. Şəki halvası bax bu formada
həm də oldu Kəpəz TV halvası. Yəni üzərində Kəpəz televiziyasının loqosu hazırlandı. Mən buna görə bax bu Əl-Əhməd Şirniyyat evinin bütün əməkdaşlarına rəhbərliyi başda olmaq şərtindən təşəkkürümü bildirirəm. Doğrudan da bu bizim televiziya üçün, şəxsən bizim üçün böyük bir sürpriz oldu ki, Şəki halvasının üzərində belə bir iş görmüşdünüzmü deyənə dək? Sizin kanalı yazmağa görə bəli, birinci işdə. Birinci işdi və birinci işdə məhz Kəpəz televiziyası üçün oldu. Bu bir ekskluziv oldu. Yəni, hətta böyrünə də, yan tərəflərinə də bəzəklər vurulur, naxışlar vurulur ki, bu daha gözəl görünüşə malik olsun. Mən nəzərinizə çatdırım ki, Şəki halvasının hazırlanması sırf Azərbaycanımıza, yəni sırf Şəkiyə malik olan bir ənənədir. Daha qədimdən ümumiyyətlə Şəkidə bir çox işlər həyata keçirilibdir ki, hansı ki bu işlərin başlanğıcı ilk addımları məhz Şəkidə həyata keçirilibdir. Həm Şəkidə gözəl sənətkarlar çox olubdur və indi də var. Həmçinin Şəki halvası məhz Şəkiyə məxsusdur. Bir çox insanlar deyə bilərlər ki, Şəki halvası başqa ölkələrdən gətirilib, sonradan burada hazırlanıb. Əslində isə belə deyil. Şəki halvası sırf Şəkidə başlanğıc alıbdır, daha qədimdən. Yəni, bu ənənə də bu gündə davam etdirilir. Elə Əl-Əhməd Şirniyyat evində də bu ənənənin davamını biz görürük. Gördüyoruz bu rəng də bunlarda. Bu zəfəranlardan dəmləyirik, bundan dəmləyirik. Rəngi də hətta özünü hazırlayır. Yəni öz təbii zəfərandır təmiz. Burada ümumiyyətlə mən baxıram bu işlərin gedişatına baxıram. Burada hər bir bu ərzaqlar hamısı təbii üsuldan hazırlanmış ərzaqlardır. Hətta undan belə ən ilk başlanğıcı un hazırlanmağı da su dəyirmanında hazırlanır. Yəni bu heç bir elektrik avadanlıqlardan istifadə etmədən bunun unu hazırlanır. Həmçinin burada gördüyünüz kimi Şəki halvasının üzərindən vurulan rəng zəfəran dəmləməklə hazırlanır. Bu rəngi alaq 2 saat, 2 saat yarım bu zəfəran dəmdə qalır çaynıqda. Təbii üsullarla olduğu üçün daha keyfiyyətli olur. Əlbəttə bizim Azərbaycanımızın həmişə hər zaman kulinariyası çox zəngin olubdur və Şəki halvasının zənginliyi də bugün tamaşaçıların gözü qabağındadır. Düzdür, dadına baxanlar baxıblar, ancaq dadına baxmayanlar bizim verilişimiz vasitəsilə gördülər artıq. İndi yolunuzu Şəkiyə sala bilərsiniz və şəxsən özünüz birbaşa Əl-Əhməd Şirniyyat evində bu şirniyyatlardan alaraq dadına baxarsınız. Sizin kanalın adı. Baxın, baxın, hörmətli tamaşaçılar, doğrudan da qeyri-adi bir Şəki paxlavası, Şəki halvası bişirildi. Bir çox insanlar buna Şəki paxlavası da deyirlər. Ona görə mən də Şəki paxlavası da dedim ki, qoy bilməyənlər də bilsinlər. Əslində bu Şəki halvasıdır. Və mecmuayda bişir. Bugün bir ilkə Əl-Əhməd Şirniyyat evində imza atıldı. Yəni Kəpəz televiziyasının loqotipinin şəkli əks olundu. Bu doğrudan da böyük bir zövq verici Şəki halvası oldu və inanıram ki, bu bişdikdən sonra da daha ləzzətli bir dada malik olacaqdır. Artıq buna həmçinin bizim əməkdaşlar da, yəni Kəpəz televiziyasının əməkdaşları da ürəklə deyə bilərlər ki, Kəpəz TV halvası. Burada isə Şəki halvasının şirə səpilməsi həyata keçir. İlk olaraq mecmuayə şirə səpilir və gördüyünüz kimi necə bol şirə səpilir ki, daha şirin olsun, daha dadlı olsun. Və bu mecmuayə bişmiş halda, yəni bayaq hazırlanmış Şəki halvası gətirilir. Tam o şirə onun canına hopduqdan sonra
üzərindən yenidən şirə səpiləcəkdir ki, daha dadlı, daha şirin olsun. Ağzınız şirin dadsın. Şəki halvasını hazırlayanların bir nömrəli devizləri budur. Yəni, alıcılara da deyirlər ki, həyatınız şirin anlarla bol olsun, ağzınız şirin dadsın, Şəki halvasından dadın, doğrudan da şirniyyatın nə olduğunu biləcəksiniz. Bax, beləcə, bu üsulla şirə yaxılır. Daha sonra isə bunlar yəni sobaya qoyularaq, sobada bişəcəkdir. Samir Arifoğlu ilə Piyada reklamlardan sonra davam edəcək. Piyada verilişinə baxırsınız və gördüyünüz kimi Şəkidəyik. Bu dəfə Şəkidə gəzintimiz zamanı, piyada gəzintimiz zamanı Respublikamızın əməkdar artistləri Gülyaz Gülyanaq bacıları ilə də rastlaşdıq. Maşallah olsun, inanıram ki, bu dəfəki verilişimiz hər birinizin ürəyiniz olacaq. Salam, necəsin? Salam, salam. Yaxşıyıq, şükür Allaha. Biz yaxşıyıq, Şəkidə adam nətər olar ki? Bax, elə sualım o olacaqdır ki, siz özünüz Şəkidə doğulmuşsunuz, Şəkidə böyümüşsünüz. Ancaq bu gün Azərbaycanın digər yerlərində çox olursunuz, Bakı şəhərində yaşayırsınız və digər yerlərdə də olsun. Şəkiyə gələn zaman sizi necə qarşılayırlar burada? Çox gözəl, həmişə bunu efirə görə demirəm. Hə, yəqin bir köynəkdədir, yaxınlıqda, ona görə şəkilliyimizdəndir. Görəndə həmişə doğmalıq hiss olunub, həmişə. Ümumiyyətlə, bu Şəkidə doğulduğumuz üçün buranın havası elə bizə deyəndə elə bil ki, o uşaqlıq illərinə qayıdırıq, gümrahlaşırıq, inanın. Bəlkə Bakıda olanda bir şeyə əriniriksə səhər yuxudan duranda, burada gələndə amma quş kimi oluruq. Bilmirəm, o havadandır, nə burada böyüdüyümüz mühitdəndir, nədirsə daha da özümüzü gümrah hiss eləyirik, yüngül hiss eləyirik. Biraz da indi şəkillərimiz də daha davra gələndə adam nətər olar ki, yaxşı, əla. Gəlirəm kənddən, Gülüyə deyirəm ki, adam öz uşaqlığına aparır, istər-istəməz öz... Nostalji hissləri qaytarır, hə? Bəli, bəli, bütün o kəndə, bütün yollara baxıram, Gülyanağa deyirəm, yadında deyirəm, o qədər bu yollara getmişik tədbirlərə, uşaq vaxtı. Özə deyirəm ki, bilmirdik də uşaq idik, məktəbli giyimində zələ gedirdik birbaş. Belə də durursam, kökəmişəm də belə durursam. Bax, şəkillərdə hər birimiz bilirik ki, hazır cavablıq olur. Şən əhval ruhiyyə olur. Siz bir şəkili kimi bu hazır cavablığı özünüzdə hiss eləyirsinizmi? Olur, hə, başıma arada, gəlir. Həmişə olmur, arada bir. Arada bir, söz arada bir, yaz arada bir. Niyə ki, məsələn, mən işlədiyim yerdə, teatrda, məktəblərdə, birdən qeyradı bir elə sözlər gəlir ki, deyirlər ki, şəkilidir də, deyəcək, yüz var. O saat şəkili hazır cavablığını üzə verir, hə? Bir üzə verir o dəqiqə. Bax, piyada verilişinin tamaşaçıları hal-hazırda sizi izləyirlər. Tamaşaçılar da əgər sizi görürlərsə, sizin bir balaca zümzümənizdən zövq alsalar daha xoş olar. Məmnuniyyətlə, biz indi zümzüm eləyərik, indi siz Gəncədən gəlmişsiniz, biz Şəkidəyik, Şəki mahnısını oxuyaq, yoxsa Gəncə mahnısı? Elə Şəkidəyik, Şəki mahnısını oxuyun, sonra da o ruslar demişkən, perexod eləsəz Gəncə mahnısına daha xoş. Biri gəlmişkən, biz Gəncə üçün də yeni təzə Gəncəyə həsr olunmuş mahnı hazırlayırıq. Yubileynə həsr olunmuş çox möhtəşəm bir mahnımız da var. İnşallah bunu biz Gəncəyə gəldiyimizdə orada ifa eləyəcəyik. Özünüz görəcəksiniz. Biz yəni baxmayın ki, ümumiyyətlə hər birimiz Azərbaycanlıyıq. Şəkidə doğulsaq da, Gəncədə doğulsaq, baxmayaraq harada doğulmağından asılı Azərbaycanlıyıq. Yəni Gəncəsini də sevirik, Şəkisini də, Bakısını da hamısını sevirik. Sevə-sevə də nəğmələr oxuyuruq. Bütün rayonlarımız haqqında oxuduğumuz kimi Gəncəmizin bu yubileynə ən möhtəşəm bir mahnımızı hazırlamışıq. İnşallah onu Gəncədə şahid olacaqsınız. Bu gəncəllər üçün ən böyük hədiyyə olacaq, ha, onu inanıram. Özdə çox gözəl Mahir Tahiroğlunun çox gözəl bir nəğməsini, sözləri isə Gəncəli şairin sözləridir. Onu orada açıqlayacaq sizlərə, sürpriz olsun.
Bəli, amma hər halda çox gözəl, gözəl bir mahnıdır, möhtəşəm. Biz yəni Gəncəyə boş gəlməyəcəyik. Sizin yubileyinizə biz də sizin kimi hazırlaşmışıq və Kəpəz televiziyasının bütün əməkdaşlarına, rəhbərliyinə, kollektivinə can sağlığı, uğurlar arzulayırıq. Siz bizim Şəkiyə xoş gəlmisiniz. Sizin qədəmləriniz mübarək olsun. Piyada gəlsiniz, söz üzü yuxarı Xan sarayına tərəf yoxsa maşınla gəlirsən? İndi piyada gəlmişik, yolumuzu salacağıq, ora da salacağıq. Qəribə də təsadüfdür ki, rastlaşmışıq. Əlbəttə, bizim üçün şəxsən böyük bir sürpriz oldu, gözlənilməz oldu. Çünki siz hər an, hər dəqiqə Şəkidə olmursunuz, tapılmırsınız, bəli. Ancaq bu gün bizim gəlişimizdə qarşılaşmağımız özü böyük bir sürpriz oldu. Günü düz deyir, Gəncəyə bu Şəkidən çox gedirik, tədbirlər çox olur, amma həsrətik. Gələndə doymuruq. Az gözlüklə doymuruq. Onda Şəkidən doymursunuzsa, Şəki haqqında ifanızı eşitsək xoş olar. Anlar qoynun. Yaxşı. Onu verməyəm. Uca dağlar qatar, qatar. Dörd tərəf. Dör, hər bir yana ətir saçar. Bax, ekspromtla olanda da bu cür olur. Sən başla, yaxşı. Mən o bir şəkin oxuyacaqdım. Sən niyə bu şəkin oxudun ki? Görün, Şəki haqqında nə qədər repertuarda mahnılar var ki, mahnılar bir-birinə qarışdı. Oxu, sən oxu, mən sakit durmuşam. Həmcə balacalar dilli-filli olurlar. Böyüyü həmcə sahib, nə qarım, böyük bacıyam da, sakit durur. Sayır, ben avimişəm da, həmcə. Hədə, oxu, oxu. Ey dağların səkisində, dağlar qədər qədim Şəki, dostlarına qəlbi açıq, düşməninə qənim Şəki. Ey dağların səkisində, dağlar qədər qədim Şəki, dostlarına qəlbin açıq, düşməninə qənim Şəki. Zarafatı baldan şirin, söhbəti duzlu Şəki. Zarafatı baldan şirin, söhbəti duzlu Şəki. Yaşı qoca özü cavan, daim gülər üzlü Şəki. Yaşı qoca özü cavan, daim gülər üzlü Şəki. Şəki, Şəki, igidlər oynağı. Şəki, Şəki, ömrümün növrağı. Şəki, Şəki, igidlər oynağı. Şəki, Şəki, ömrümün növrağı. Gəncəm mənim öz elim, öz sevgilim, öz anam. Doğma əziz məkanım, öz sevgilim, öz anam. Sən bahar nurlusan, gözəl Gəncəmiz. Işıqlısan, nurlusan, gözəl Gəncəmiz. Əla, bravo. Bax, bu həm şəkillərə, həm şəkillər üçün xoş oldu, həm gəncəllər üçün xoş oldu. İki mahnı sintez olaraq bu gün ekskluziv bizim verilişimizdə səsləndi. Yəni Şəki ilə Gəncə mahnısını siz hələ birlikdə oxumamışdınız da, səhv etmirəmsə. Oxumamışdı. Amma Göldə var. Yəni çoxdur. Rayonlarımız haqqında nəğmələrimiz çoxdur. Əgər sizi dinləsək, onda bütün Azərbaycanı gəzmiş görmüş oluruq, hə? Elə. Mahnı tarixi böyük. Şəkimizin də tarixi böyük, Gəncəmizin də tarixi böyük. Hər ikisi qədim şəhər olublar. Və böyük tarixə malikdirlər. Çox sevimli, çox gözəl bir tarixi var. Amma ki, Azərbaycanımızı yenə deyirəm, Gülyanaq dedi, bölməyə Şamaxımız var, Qəbələmiz var, gözəldir. Yəni. Qarabağımız var. Qarabağımız, o başdan axırda deyəcəkdim, onu sonda deyəcəkdim. Biz harada dünyanın harasında olmuşuqsa, inanın ki, orada Qarabağ şikəstəsini səsləndirmişik sevə-sevə həmişə. İndi siz deyirsiniz ki, sizin nəğmələrinizlə biz Şəkini gəzmiş olduq. Amma mən sizə deyim ki, Rəşid Beyputov qastrolda olarkən elə nəğmələr ifa eləyib Avropa ölkələrində. Bir nəfərdən soruşublar, Azərbaycanda olmuşsunuz, deyib ki, olmuşam, deyib, nə vaxt deyib. Ancaq Rəşid Beyputov bura gəlib onun mahnılarını dinləyərkən, mən hiss elədim ki, mən Azərbaycanı gəzdim, gəldim. Amma özü olmayıb Azərbaycan. Yəni, o nəğmələrlə deyib, mən elə təsəvvür elədim ki, Azərbaycan nə qədər gözəldir. Mən inanıram ki, elə siz də Azərbaycandan kənarda, yəni digər ölkələrdə bizim Azərbaycanımızın mahnılarını, xalq mahnılarını, muğamlarını oxuyan zaman elə sizi dinləyən o əcnəbilər də Azərbaycanımızı gəzmiş, görmüş olurlar. Bax, elə buna görə də xalqımız sizi sevir. Biz sizi sevirik. Gözəl ifalarınız üçün sizə təşəkkür edirik. Bugün bizə müsahib olduğunuz üçün xüsusi təşəkkür edirik. Təşəkkür edirik. Bu təsadüfi görüşdə piyada verilişinin bütün əməkdaşlarına uğurlar diləyirik. Yolunuz uğurlu olsun. Hey girl, I like you.
Şəkinin küçələrində bir gözəllik də ondadır ki, burada qədimlik hiss olunur və buranın gözəl ab-havası da, insanları da... Qardaş, xoş gəlmiş olsun. Salam əleyküm, sağ ol, siz nə tərsiniz? Salam əleyküm, sizə salam əleyküm, xoş gəlmiş olsun. Canınız baş olsun, siz ara, bura hara? Biz gəlmişik Şəki haqqında çəkiliş eləməyə. Buyurun, biz də hazırıq, sizə köməkliyə qalıyaq, sizlə bir yerdə çəkiləq. Onda gəlin belə eləyək də, indi planşeti gətirsinlər, mən 5 sualdan sizə müraciət eləyim. Əgər doğru cavablandırsaz, 20 manat qazanacaqsınız. Razısız mı? Planşet gəlinləsin, mənə bir dənə söhbət eləyim. Mən razı olmaram ki, mən sizin 5 dənə suala cavab verib, sizin 20 manat olsa alın. Yəni, bacarmazsan? Yox, 20 manat olsa almaq ürəyin dözməz. Almaq istəmirəm sizin 20 manat olsa. Nə oldu elə, bu Şəkiyə gələndən kimə deyirik 5 sualdan müraciət eləyək, hər biri deyirlər ki, yox. O 20 manatı özünüzə saxlayın, biz sadəcə olaraq sizlə həm söhbət olmaq istəyirik. Biz həm söhbət olaq, amma bu söhbət eləməyək. Bu söhbət eləməyək. Hə, mən hazır. Onda sizə bir sual verim. Adınız nədir? Adım Ziyanur. Ziyanur, çox maraqlı adım var ha, Ziyanur. Adının mənasını bilirsənmi Ziyanur? Ziya işıq deməkdir, nurdan, nurdan mən elə başdan ayağa işıqam. Başdan ayağa işıqsan, ancaq rəngin nədənsə biraz qaradır ha. O, sən o... Defektdir, anadan gəlmə, defektdir bir təfim, yansın. Bax, şəkillərin hazır cavablığı burada da, bu Şəki sakininlə də söhbətimiz zamanı hiss olunur. Şəki deyilən zaman, yəni biz qeyd eləyəndə ki, Şəkiyə gedirik piyada verilişinin çəkilişlərinə, öz iş yoldaşlarımızda, həmkarlarımızda bir təbəssüm yarandı ki, Şəkidə çoxlu yumor sizi gözləyir. Nəyə görə belə fikirləşirlər? Çünki Şəkinin, Allah ona rəhmət eləsin, amin, hacı dayısı oldu, belə baməzə hazır cavab. İndi də var, çoxdur, onlar, nə deyim, bizim qanımızda var, o deyilər, bədahətəm, mən şeir deyirəm, meyxana deyim, bizim də qanımızda o bədahətəm yumor var. Elə bir şey, biz doğulandan hazır cavab kimi, belə şən, gülməli doğuluruq, yəni Şəki xalqı çoxdan. Yəni, o necə ola bilər, gülməli doğulasan? Yəni, gülməli doğulasan deyəndə, şey da, nə təhədiyim, yəni biz yumoru xoş deyən bir xalqıq, nə təhədiyik, qonaqpərbəriq, qonaqpərbəriyi sevirik, bizə lətifələr, məsəl üçün dünyanın iki yerində lətifələr ən çox yaranır, biri Qavrovadır, biri Şəki. İndi Şəki də öz yumoru ilə tanınıqdır, öz qonaqpərbəriyi ilə, halvası ilə, ən çox da yumoru ilə, hacı dayısı ilə, tüfü tahiri ilə, hal-hazırda yaşayır, tüfü tahiri ilə tanınır. Yəni biz, nə təhədiyim, yumoru çox xoşdur. İstəyirsinizsə bir iki dənə lətifə danışa bilər amma. Elə mən hazırlaşırdım sizdən soruşum ki, bəlkə bir lətifə söyləyəsiniz, o da özünüz dediniz. Buyurun. Deməli, bir günlərim bir dənə yol polisi maşını saxlayır, gövdən xam nömrədə, diyaqçı gəncə seriyası ilə maşını saxlayır. Vəsiqə var, var. Remeni bağlamsam, bağlamışam. Apteçka var, var. Yanğın söndürən var, baxır ki, bundan pul qopara bilməyəcək da. Deyir, maşında magnetofonum var. Deyir, var. Deyir, oyun havalığa var, deyir, var, deyir, qoy. Qoyur, başlayır, oyun havası çama, deyir, səsini biraz qaldır, qaldır, başlayır, polis oynamağa. Sürücü deyir, nə qalsan, deyir, əyət olmasa, Naruşenyə yoxdur, yoxdur, görsən, oynayıram, bir şabaş da olsa, ver da. Nədənsə burada əsasən lətifələr yol polisləri haqqında olar, çünki az öncə çəkdiyimiz Şəki sakini də yol polisi haqqında bir lətifə söylədi. Digər bir lətifə bilirsən mi? Bilirəm. Deməli, bir günlə bir dənə kişi olur, bu evlənir, bunun ləqəbi Eşək Əhməd olur. Arvadı buna deyir ki, salam mələcim, arvadı buna deyir ki, ay kişi, yəkə kişi sən, abı nədir, ad nədir, Eşək Əhməd, bir əməlli başlı bir ləqəb yox idi, dirəyən ağırmı, dostlarım qoydu, arvad deyir ki, belə eləyək da, sən get dostlara bir dənə qonaq ver, sən ləqəbi o dəyişsin, kişinin ağılına batır, durur, pul zadı götür, əldən qoy dostlarının yanına. Məsələn, qonaq zat verir, ləqəbini dəyişdirir, gəlir və arvad deyir ki, nə oldu ləqəbi o dəyişdirdin? Deyir, hana dəyişdirdim. Deyir, nə qoydular? Deyir, qoduq Əhməd. Deyir, kül başan, yenə böyük bir şey olacaqsan da. Ziyanur, bax, bayaq qeyd elədin ki, Qabrovalların lətifələri çox olur, bir də şəkillərin. Qabrovalları adətən eşitmişik ki, onlar xəsis olurlar, simiz olurlar. Bəs şəkillər necə? Valla, şəkillərdə də ximis var, amma Qabrova qədər yoxdur. Hər yerin xəssisi də olur, əl açıqdır, amma Şəki, nə deyim, həm qonaqpərvərdir, həm əl açıqdır. Yəni, bir dənə Şəki yox, Azərbaycan, həqiqətən də Azərbaycan xalqı qonaqsevər, ürəyi açıq, mehriban, sülhsevər xalqdır. Şəki də Azərbaycanın bir hissəsi olduğu üçün Şəkillər də həm qonaqpərvərdir, həm də insansevərdir. İndi mən də sizə, operator qardaşımızla,
sizi dəvət edirəm. Əvvəl siz 35 dənə sual verin, 20 manat. Mən ona razı deyiləm. Mən sizi dəvət edirəm harasa istəsəz, çayaq. Mən öz Şaç xalqımızın bir nümayəndəsi kimi qonaqpərvərliyimi sizə göstərmək istəyirəm. Biz sənin söylədiyin lətifələrdən zövq aldıq. Buna görə sənə təşəkkür eləyirəm. Bütün Şəki sakinlərinə təşəkkür eləyirəm. Bizi doğrudan da qonaqpərvərliklə qarşıladılar. Hörmətli tamaşaçılar, qarşıda bizi daha maraqlı məqamlar gözləyir. Ona görə verilişimizi sonuna dək izləməyi unutmayın. Samir Arifoğlu ilə Piyada reklamlardan sonra davam edəcək. Piyada verilişi davam eləyir və gördüyünüz kimi səfalı yerlərdən hesab edilən Şəkidəyik. Şəkidə diqqətimizi çəkən bir məqam da o oldu ki, burada Şəki pitsini, düzdür, çox adamlardan tərifini eşitmişdik. Burada da belə bir yazı gördük, Arı Məmmədin pitxanası. İndi bizə də maraqlı gəldi, görək bu Arı Məmməd nəyə görə belə Arı Məmməd deyilib və Şəki pitsi haqqında da məlumatlar öyrənəcəyik, düzdür. Gəncənin pitsini də tərifləyirlər. Mən özüm də dadına baxmışam, tərifə layiq olduğunu görmüşəm. İndi Şəki pitsi haqqında da keçək məlumat öyrənək. Salam əleykə, özünüzü təqdim edirəm. Salam, Cabbarov Sərdar, Məmmədoğlu. Bizim diqqətimizi çəkən bu ilk olaraq söz oldu. Arı Məmmədin pitxanası. Nəyə görə bura elə deyilir? Valla, ona görə belə deyilir ki, Şəkidə ləqəbsiz adam yoxdur. Hər kəsən öz işinə, öz əməlinə baxıb, xalq ona ləqəb qoyur. Nə bilim, daha indi əməlinə, hərəkətinə, işinə baxıb, Arı Məmməd ləqəbi də ona görə ona qoyulub ki, çox çalışqan adam olur. Yəni, indi sözün biraz yersiz çıxmasın. Həmişə deyir, kim kasıbdırsa, təmbəldir ki, kasıbdır. Hərəkət eləyən adam kasıb olmaz. Ona görə də həmişə hərəkətli insan olubdur deyə bu Arı Məmməd. Cəld olduğuna görə Arı Məmməd ləqəbini veriblər. Arı Məmməd, arı çalışqan olduğu üçün indi balından bütün insanlar bəhrələnir, insana xeyir, dərdlərə dərman. İndi ona da Arı Məmməd ləqəbini qoymuşdular çalışqan olduğu üçün. Çox gözəl. Bax, Şəki pitsini demək olar ki, hər bir yerdə bəyənirlər, hər bir yerdə tərifləyirlər. Biz də bugün gəlmişik Şəki pitsi haqqında da məlumat almağa. Bu Şəki pitsində fərqli hansı cəhətlər var ki, bunu digər yerlərdə bişirilən pitilərdən daha çox bəyənirlər? Fərqli cəhət odur ki, bütün rayonların, bütün bölgələrin, regionların, hamısının özünün mətbəxi var. Yəni, pitidirsə bu Şəkidədir. Aşağı rayonlarda, bəzi rayonların hamısında, indi mən ayırmıram, yəni pitiyə kartof atırlar. Piti sümüklü. Məsəl üçün Gəncədə, bəli, kartof da atırlar, hətta sümüklü ət də olur pitidə. Ay, sağ ol. Amma belə deyək ki, pitidə kartof olmamalıdır, sümüklü ət olmamalıdır. Hətta mən görmüşəm, bu Şəki pitisinin içərisində meyvə qurular da atırlar. Bəli, on... Şabalıt, meyvə qurusu. Şabalı da atılır, cavalı qurusu atılır, yanında da soğan qoyulur. Misal üçün, biz pitinin yanına adi soyulmuş soğan qoyuruq, ona pul çıxmırıq. O pitinin yanında qoyulmalıdır. O hədiyyədir üstündə. Bəli, yəni ki, o duz, sumaq, kimsə ona pitiyə tökür, yiyirsə ona pul çıxmaq olmaz ki, soğan deyilər. Soğanı da qoymaqda məqsəd odur ki, bu ağır yeməkdir. Noxud var orada. Soğan yeməyi elə bil ki, rahat həzm edir. Bax, burada diqqətimi çəkən bir yazı gördüm. Yazıblar ki, pitini yeməyin özü də bir ustalıq tələb eləyir. Bu sözdə məntiq nədir? Bu sözdə məntiq odur ki, yəni, pitini elə bəzi adamlar gəlir, dobu gəlir, boşqab gəlir, kəncəl qaşığı gəlir, elə boşaldır boşqaba, elə hamısını. Qardaş, belə bu pitinin dadını tutmaq mümkün olan şey deyil. Maraqlıdır, indi görək Şəki pitsinin yemək qaydası necədir? Şəki pitsinin yemək qaydası odur ki, boşqaba çörək doğranılır, sumağı səpilir üstünə, ondan sonra suyu tökülür, qarışdırırsan, bubun birinci mərhələ yeməyi. Rusların təbii ilə isə pervertsi.
İkinci mərhələdə bunu yuxutarımdan sonra əti, noxudu, bayaq təkərlədiyim kimi quyruğu boşaldılır, yaxşı-yaxşı onu əzirsən, ondan sonra sumaqdan yenə vurursan ona, qarışdırırsan, əzirsən yenə təkrarən. Bu da bunur ikinci mərhələ yeməyi. Deməli, pitinin qanunu, yemək qaydası da belədir. Qanunu, yemək qaydası, pitinin qanunu, yemək qaydası budur. Siz onun yemək qaydalarını və ya tərkibində olan vitaminləri, kalorini başa salırsınız mı? Salıram, başa salıram. İndi el adam var ki, deyirəm ki, pitini belə yemək lazımdır, belə yemək lazımdır. O deyir ki, yox. Sonra o özü bildiyi kimi bozbaş fason yiyir. Ondan sonra yanındakı yoldaş, amma mən başa saldığım kimi yiyir. Deyirəm, indi sən bozbaş fason yedin, indi bunun bu əzilmiş, farş olmuş ətinlə bir qaşıq ağzına qoy, onun dadına bax, ondan sonra təəssüf eləyir ki, nə ola əvvəldən siz deyən kimi yiyərdim mən bunu. Gedək mətbəxə, görək Şəki pitisini, yəni realda necə hazırlayırlar. Bura Arı Məmmədin pitixanasının mətbəxidir, burada gördüyünüz kimi belə küpələrdə dobu deyirlər buna, dobularda pitilər hazırlanır, süfrələrə təqdim edilir. Salam əleyküm xanımlar, yorulmayasınız? Sağ olun, xoş gəlmişsiniz. Siz burada çalışırsınız? Bəli. Adınız nədir? Öz evimizdir, Havva. Adım Havvadır. Öz evimizdir. Burada 18 ildir biz burada işləyirik. Öz həyətimizdə açmışıq piti xananı. Havva xanım, bax bu bir dobya təxminən piti bişirmək üçün nə qədər ərzaqlar gedir? Buna əvvəlcə mən 3 barmağın məbləğində bu qədər duz atıram, birinci duz. Ondan sonra bax, bu istəkən, bu keçmiş rumkaları deyirik, bu qədimdən qalan rumkalardır, nənələrdən qalan rumkadan bunlar təmin, bununla bərabər noxud. Ondan sonra ətini rahat deyirəm, bir dəqiqə deyirəm. Bəs qorxmursunuz ki, bunun hazırlanma qaydasını götürər kimsə, onlar da hazırlayar. Deyir, götürsün. Kim də götürsə, hazırlasa bizim kişimi pişirə bilməyəcək onu. Əldən ələ fərq var. Sizin əliniz daha dadlıdır. Bəli, bəli. Mən görürüm, neçə illərdir burada piti qoyuram. Bunu da mən hələ ki narazılıq eşitməmişəm, heç kimlə. Hə, bax, bu noxudu, duzu vuruldu. Hə, sonra nə vurulur bəs? Ondan sonra ətimiz budur. Əti də yumşaq ət olmalıdır, eləmi? Ətini sümükdən çıxardacam, bursa. Siz onu hazırlayana dək, Səbuhi, buranı çək, burada, bax, hal-hazırda bişməkdə olan pitilər var. Doğrudan da iyisi, bunun qoxusu ləzzət eləyir. Adam elə bura gələndə həqiqətən bu Şəki pitisinin dadına baxmaq istəyir. İnanıram ki, çox ləzzətli də dadı olur. Ona görə verilişimizi izləyən tamaşaçılar, əgər bu pitinin dadına baxmaq istəsəniz, yolunuzu Şəkiyə salın və Arı Məmmədin pitixanası deyilən bir yer var burada. Elə ora üz tutsaz, əlbəttə ki, buranın gözəl pitisindən siz də dadmış olarsınız. Biz pitiyə nə pomidor vurmuruq, nə kartoşka vurmuruq, məsələn, cəvəli atırıq, ətdir, cəvəlidir, quyruqdur, noxuddur, həmçəki qaydasında, keçmiş qaydasında. Mən 18-ci ildir ki, burada piti qoyuram, öz evimdə. Baxmayaraq, özümün nətər deyərlərsə, oxumuşam, savadım da var, öz savadım da qırağa qoymuşam, öz evimdə burada işləyirəm. Elə bunun özü də bir istedad tələb eləmirmi? Eləyir, əlbət biləyir. Siz bu əti istəsəl, gedin tərəziyə qoyun, görün 100 qram verir, yoxsa yox, mən o qədər öyrəşmək. Yox, əgər siz təxmin edirsinizsə, hər halda düz olar. İndi mən sizə... Quyruq 100% olmalıdır da onun içərisində. Heç elə olurmu ki, kimsə gəlir deyir ki, mənə quyruqsuz elə pitini? Olur. Onda mən ona bir dənə boş qaf edəm, üstünün quyruğunu götürür, sonra pitisini yiyir istədiyi için. Bu da 50 qramlıq quyruqdur, bu formada buna qoyulur. Belə. Sonra ona mən isti su olur, peçimin üstündə pastayanda məndə qaynar su olur. İsti su təxminən nə qədər tökürsün? İlıq su da, ilıq su. Bu dobu, belə də, normiyə çatınca bu qədər. Dobunun ağzına, quyruğun üzünə tutun, çıxana qədər suyunu tökürəm, sonra qoyuram qaynamağa. Çox sağ olun, maraqlı həm söhbət oldunuz. Doğrudan da Şəki pitisinin, yəni bu Arı Məmmədin pitixanasında hazırlanan pitidən tamaşaçılar da gördülər, zövq aldılar və bəlkə də hal-hazırda bu andan etibarən ekran qarşısında əyləşən xanımlar artıq bir dobu tapıb Şəki reseptinlə piti hazırlamaq qərarına da gələcəklər.
bütün Gəncə cəmaatına da can sağlığı versin. Bizim orada da çox tanışlar var. Hamısına salam deyirik. Hamısına, özü də ailəvi tanışlarımız var. Onlar da bizə gəlirlər, yaydan yaya da gəlirlər. Filmimizin də dadına baxırlar. Kəpəz kanalına da çox təşəkkür edirəm. Çox sağ olun. Biz də sizə təşəkkür edirik. Bax belə hörmətli tamaşaçılar, özünüz də gördünüz ki, Şəkidən hazırladığımız bu verilişimiz necə maraqlı məqamlarla zəngin oldu. Əlbəttə, biz elə gözləyirdik ki, Şəkidə hazırladığımız veriliş doğrudan da sözün əsr mənasında çox maraqlı olacaqdır. Piyadanın bu dəfəki buraxılışının sonuna da beləcə gəlib çatdıq. Əlbəttə, hər həftənin bu vaxtı bizi izləməyi unutmayın. Bizi izləməklə Azərbaycanın gəzməli, görməli, gözəl yerlərinə siz də səyahət etmiş olursunuz və gözəlliklərdən siz də zövq alırsınız. Əlbəttə, bir-birindən maraqlı suallarımıza da cavablar tapa bilirsiniz, tapırsınız və bilmədiyinizi də bizim verilişimiz sayəsində öyrənirsiniz. Həmçinin görmədiyiniz yerləri bizim verilişimiz sayəsində görürsünüz, tanış olursunuz. İnşallah növbəti həftədə Azərbaycanın gəzməli, görməli növbəti yerlərindən birində görüşərik. Sağ olun, sağlıqla qalın. Globus Travel'ın sponsorluğu ilə piyadaya baxdınız. Globus Travel, Gəncə şəhəri, Cavad xan küçəsi 41 ünvanında.